Həyat tərzinə baxın ki, daima həyat tərzinizi elə yaxşıya doğru bizimlə dəyişəsiniz. Bir-birindən dəyərli qonaqlarla maraqlı mövzular ətrafında səmimi söhbətlər. Vətən ondan da maraqlıdır. Tamam. Doğru, dürüst, mehriban olağa efir naminə yox. Xatın kövrəldi, kövrəlmə. Bax, bax, belə gözəl əslində hisslərdir, gözəl hisslərdir. Səmimi söhbətlər. Sevilən müğənnilərin təqdimatında qəlblərə yol tapan musiqi. Həftə içi hər gün saat 14:30-da həyat tərzini izləyin və bizi izləməyi unutmayın. Lider televiziyasına baxın ki, lider olasınız. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melodi Çikolata. Təşəkkürlər. Şadel ritm qrupu Elşad qardaşım şəkili başda olmaqla təşəkkür edirəm uşaqlar. Bayramınız mübarək olsun. Siz zəhmət olmasa gözlüyü neçə ilə getmirsiniz? Çünki növbəti çıxışlarımız var. Elşad, zəhmət olmasa əyləşirsən. Salam əziz tamaşaçılar. Hər birinizi xoş gördük həyat tərzi verişinin daimi dəyərli izləyiciləri. Nə yaxşı ki varsınız. Siz varsınız, biz də varıq. Evlərinizə gəlmişik, qonağınızıq, saatlarımız 14:30-u göstərir. Bayram günlərində sizinləyik, sizinlə. Bax, bu gözəl bayramları bölüşməyə hazırıq. Və əziz tamaşaçılar, bayramınız mübarək olsun deyirəm. Və qarşıda hələ bizi gözəl bayram gözləyir, bayram ərəfəsindəyik. Amma elə artıq liderlərin bayramıdır deyirik. Və elə mövzu olaraq liderlərin bayramı mübarək olsun deyirəm. 510-38-04 nömrələrinə zəng vurub bizi təbrik eləyə bilərsiniz. Bayramları təbrik eləyə bilərsiniz. Kiməsə mesajınız varsa göndərə bilərsiniz. Bugün çox gözəl gündür, bugün cümə günüdür və elə bu gün elə xüsusilə sizinlə görüşə gəlib liderlər. Elə bu haqda biraz sonra da danışacağım, elə indi təqdim eləmək istəyirəm qonaqlarımı. Artıq Elşad şəkili gördünüz, Şadel ritm qrupu ilə birgə verilişimizi açıq elan elədi. Xoş gəlmişsən qardaş, çox xoş gəlmişsən və bayramın mübarək olsun deyirəm. Çox sağ olun, mən də hamı bayramını təbrikləyirəm, təşəkkür edirəm. Bu gözəl bayramda, bu gözəl aurada olmaq xoşdur. Əsasında
Əsasən də, əlbəttə ki. Avtandil İsrafilov, bugün qonağımızdır Respublikanın xalq artisti Şərəf Şöhrət Ordenli Avtandil müəllim. Xoş gəlmişsiniz, nə yaxşı varsınız, bayramınız mübarək olsun Avtandil müəllim. Çox gözəl bir Azərbaycan xalqının yox, dünyada olan Azərbaycanlıların bu çox təntənəli, təmtəraqlı və qədimi Azərbaycanımıza ailələrimizdə nə qədər nümunəvi bayram günləri var, o günlər bayram günlərindən ən qocamanı budur. Ən əsası yəni ki, da budur. Bəli, bu bayram barəsində çox danışmaq olar, amma iki tərəfdən vergül. Yəni, biraz az danışaq ki, hamısına növbə çatsın. Bizim gözəl qonaqlarımız var. Xoş gəlmişsiniz. Çox sağ olun. Nə xoş bizə ki, bugünü bizimlə keçirirsiniz. Bəli, bəli. Çox gözəl, təmtəraqlı yaradmışsınız. Dekorasiyalar əladır. Hamınızı təbrik edirik. Diktorumuz da söz axtarandır. Diktor necədir? Söz axtarandır. Təhdə eləməyə burada diktorlar var. Biz sizi ailəmizlə bir yerdə baxırıq sizə ki, o qədər bacarıqlı, o qədər qabiliyyətli. Çox sağ olun. Ona görə sizə də bayramınız mübarək olsun deyirik. Çox sağ olun. Anabaca nəslimizin nümayəndələri bu üç gözəl xanımlara da təbrik göndəririk. Ələ son orada bir balaca xanım var. O Bahar qızımızdı da. Gəl bura. Bahar qızımız, Bahar qızımız. Alqışlayaq Bahar qızını. Onu da əl çalaq, onu təbrik edirik. Bəli, hər yerin bir Bahar qızı var, hər verilişin. Bu da bizim Bahar qızımızdır. Səməni ilə, xonça ilə gəlib. Bu gün Arzum bizim Bahar qızımızdır. Arzum hələ şeir deyəcək, qəşəy mahnılar oxuyacaqdı. Arzum, xoş gəlmisən, dur yanımda. Aha. Yaxşıdır, müğənnini seçmişsiniz, mənim dostumdur. Sahib müəllim. Sahib. Danışıq qabiliyyəti gözəl, seçim. Sesimləri gözəl mahnılar. O ki qaldı Elşada da. Bunu da ki deyim sənə yeganə bir xətti ki bu yaradıb. Yaradıb. Buna qədər nağara aləmində belə bir bütünkar Azərbaycana millətinə uyğun olan aləmlər yeni meydana gəlib. Onu da ürəkdən təbrik edirik. Buyuruz. Bravo Elşad, bravo. Sahib müəllim, Sahib İbrahimov, bizim gözəl müğənnimiz. Xoş gəlmisiniz. Çox sağ olun. Bayramınız mübarək olsun. Bayramınız mübarək mənim əzizim. Mən də sizi salamlayıram və sevimli aparıcılarımızı salamlayıram. Elşad bəy, sizi salamlayıram. Çox milyonlu tamaşaçılarımı salamlayıram. Bugün doğrudan da mənim üçün çox şərəfdir ki, bayaqları dəyərli gözəl qardaşım Elşad müəllim söylədi. Bugün Azərbaycan ifaçılıq sənətinin sultanı sönməyən günəşi Avtandil İsrafilovla. Avtandil müəllim olmaq bizim hamı üçün böyük şərəfdir. Avtandil müəllim Azərbaycan ifaçılıq sənətinin sultanıdır. Nəhənglərdən nəhəng sənətkardır. Sultan da bugün liderlərin lideri, bugün bizim bayramımız bayramımız var, Avtandil müəllim. Və bütün dəyərli insanları bu müqəddəs Novruz bayramı münasibətində səmimi qəlbdən təbrik edirəm. Bayramınız və mübarək. Çox təşəkkür edirəm və mənim qızlarım, bizim liderlərin lideri olan üç aparıcımız da buradadır. Bugün xüsusilə lider ailəsi, əslində lider ailəsi və lider ailəsinin dostları buradadır, liderlər buradadır. Ona görə də qızlar xoş gəlmisiniz. Çox həmişə sağ olun. Siz gələsiniz. Biz özümüzü əslində qonaq kimi hiss eləmirik. Bilirəm. Çünki o qədər gözəl xoş bizi qarşılayırsınız, bu isti münasibəti görürük sizdən ki, sanki elə bir ikili öz evimizdəyik. Elə öz evinizdəsiniz, yeriniz rahatdır, əyləşin. Firiçka, sən ilk dəfə də gəlirsən. Mən səni təbrik eləmək istəyirəm. İlk dəfə də verilişin qonağıyam və hər dəfə səni efirdən izləyən zaman deyirdim ki, Lamiyyən həmişə görür, yaxınlan dostluq əlaqələrimiz də çox gözəldir. Və həmişə deyirdim ki, efiri çox gözəl idarə edir. Amma indi görürüm ki, həqiqətən də canlı efirdə sən çox gözəl idarə edirsən. Lamiyyə, bu neçə illərin təcrübəsidir bilirəm səndə. Artıq biz, belə deyək də, səndən baxıb öyrənirik. Çünki biz səndən sonra gələn aparıcılarıq. Yəni, nə yalan deyək ki, bizim elə böyüyümüz də sənsən. Kanalımızın da siması olaraq, köynə siması alardan dil qalanlar sənsən və çox sevindim ki bəli liderə qayıdan zaman bəli gələn zaman və həqiqətən də bizim elə o vaxtlar Bahar qızımız kimi biz daim olaraq Lamiyyəni qabağa verirdik ki Lamiyyə Bahar qızıdır. Lamiyyə Bahar qızına heç çıxmayıb. Elə xarici görünüşündə də Bahar qızı kimi qalıb, saç dizimində də. Elə arzu edirəm ki illər yaşımızın yaş gəldikcə sən elə hər il bizim liderin Bahar qızı olasın. Çox təşəkkür edirəm. Çinarıçka, necəsən? Bayramı gəzmisən? Bayram qalmayıb. Xaçmaz qəbələr çox işləmişik bu Novruz bayramında.
çok güzel geçti. Hamının bayramını tebrik ediyorum. İzleyeceğiz siz aziz tamaşaçılar. Lider televizyasında bayramları izleyeceksiniz ve bizi her yerde göreceksiniz. Çınar'a da başta olmakla. Çınar'a gezirdiniz de geçen gece. Atın belə, belinde. Daha bir kızımız geldi. Mikrofonumu kaytarın zahmet olmasa. Daha bir kızımız geldi. Daha bir Çınar'ımız geldi. Beğendim. Çınar'ını beğendim diye de. Çınar hoş geldin. Hoş gördük. Çok güzelsin bugün. Bayramın mübarek olsun. Hem her defa biz buraya gelen konakları çekiliyor. Bu defa özümüz diyorsun. Bu defa da özün buradasın. Şimdi otur görüm konağı çekmek ne demekti. Ve Murat Arif'i gördüm. Haradasan Murat? Ümumiyyətlə gecikirsen. Please. Ayım Murat gel buraya. Gel buraya tez. Murat'ın anısı hazırdı mı? Sağlıyorum her birini. Mikrofonu götür zahmet olmasa. Gecikti. Böyle yeter. Necəsiz, gözəl xanımlar. Çox sağ ol. Ay, nə qədər bahar xanımlar var burada. Hər birinizi ürəkdən təbrik edirəm. Və yaxşı ki, həyat tərzi var. Bizi bir araya belə görüşdürür. Aha, bu gözəl bala kimindir, Allah onu saxlasın. Bu bizim bahar qızımızdır. Bahar qızımızdır. Verişimizin bahar qızıdır, Arzumdur. Allah saxlasın. Salamlayıram, Avtanel müəllim. Hər vaxtınız xeyir olsun, Eşad əzizim. Salamlayıram. Aha, nə oxuyacaq indi? Mən gözəl sevgi nəğmələri gətirmişəm sizə. Lirik sevgi mahnılar. Lirik? Lirik deyəndə ki, coşkulu, bahar bayram, coşkulu lirik bayram, mahnılar. Bayram yo, sən bildiyin o lirikalardan deyildi. Yəni, aha, gəlsin, mahnını heç kim verin, ağlamayacaq. Hamı həyatı sevəcək, hamı sevgini bir daha hiss edəcək, düşünürəm bu nəğmələrlə. Bəli, bəli, mən də yalnız buyur, pozitiv nəğmələrdir. Buyur, Murad, buyur. Bayramınız mübarək olsun. Bir ömürlük hayat yoldaşımsan.
Təşəkkür. Bizim qəlbimizi ürəklərimizi sevindirən. Bahar qızımızdı, Arzum xanımdı. Maşallah, maşallah. Əyləş, bəli, bəli. Reklamların vaxtıdır mı? Keçirik mi reklamlara? Aha, deməli, Murad, gecikmisən? Gecikmişəm, mən elə sən... vaxta buradaydım. Sadəcə 14:30-da niyə gəlməmişdin? Ardıcıl çağırmırsan qonaqları, mən elə başa düşdüm. Yox, niyə elə başa düşürdün? Niyə elə başa düşürdün, hə? Həmişə gecikirsən. Həmişə? Həmişə gecikirsən. Heç vaxt. Bəli. Heç vaxt. Hə, verişə. Ola bilər verişə. Verişə də. Və hara gecikir. 513-8-04 nömrələrinə zəng vurun, bizi təbrik edə bilərsiniz. Bugün liderlərin bayramıdır. Bugün burada liderlər var. Bugün lider kanalının liderləri buradadır. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melodi Çikolata. Thank you.
Təşəkkürlər. Bu nə kompozisiya, bu nə gözəllik. Çox təşəkkür edirəm. Xüsusilə Elşad və xüsusilə Avtandır müəllim, çox böyük təşəkkürlər. Çox sağ olun. Gəlin zəhmət olmasa bura və mən istəyirəm xüsusilə Avtandır müəllim qızım gəl yanıma. Avtandır müəllim danışsın görək bu nə gözəllikdir, bu nə kompozisiyadır, bu açan yaranıbdır. Gözəl kompozisiya. Danışın bu haqda, bu kompozisiya haqqında. Bunun bir gözəl yaranma tarixi var. O da bizim Elşad Şadel. Onun mənə qarşı telefon zəngində öz fikirlərini söylədi ki, Avtandır müəllim, yeni bir fikir yaratmaq lazımdır ki, bu Azərbaycanımızın milli alətləri ki, yoxdur. Onlar sizinlə bərabər bir yerdə bir improviz eləyib, biz onları da göstərək və qarmonun da həqiqətən Azərbaycan qarmonu olmağını bir də sübuta yetirək ki, həqiqətən bizim, bax bu fikri mən istəyirəm xalqımızın nəzərinə satdırım. Çatdıraq. Çox söhbətlər var idi keçmişlərdə. O vaxtlarda bəzi bizim sənətkarlarımızın paxıllığından, qurtluğundan elə qarmonu gözüm çıxdıya salırdılar. Mən də bunları əzirdim. Həqiqətən, yəni oturduğumuz vaxtlarda mən deyirdim, məsələn, məndən çəkinirdilər biraz, sözüm onda yox. Yavaş-yavaş bu qarmon gəldi, öz yerini tapdı. Bizim, yeri gəlmişkən indi də çəkinirlər. Bizim ulu önlərimiz Heydər Əliyev qarmonu özü dəstəklədi. Çünki mənim şəxsən özü pərəstikarım idi. O dedi ki, Avtandır, bu Azərbaycanımızın milli sərvətidir. Bunu qorumaq lazımdır. O mənada da mən dünyanı bu alətlə gezmişəm. Hələ birinin adını çəkim sizin için. 5 dəfə Amerikada olmuşam bu qarbonla. Bravo. Çox sağ olun, var olun. İndi bugün də bizim hamımızın, sevincimizin həddi, hüdudu o qədərdir ki, sevinirik ki, Azərbaycan xalqının belə dərəcəli böyük nüfuza malik olması bayramında biz bax bu alətlərlə bir yerdə özümüzü lider kanalı ilə, lider adına mənim bəllidir. Murad Arif də mənim dostum, çox böyük ali oğullarım biridir. O da iştirak edir, gözəl mahnıları ilə. Xanımlar da həmçün birazdan özlərini göstərəcəklər. Bəli. Sahib. Onu gördən kimi sevindim ki, yəni ki, bərabərlik yaxşı olsun. Sənətkarların bir-birinə qarşı. Əslində də bayaqdan Avtandır müəllim deyir ki, nə yaxşı komanda yığırsın. Dərəcələri əla oranda insanlar sevinirlər. Biz də sevinirik, baxanlar da sevinirlər ki, bax, bunlar yaxşı yığışıblar, bir-birinlə vuruşmurlar, yalanla vuruşanlar var. Mən bunları qəbul edə bilərəm. Ona görə bir daha bütün dünya Azərbaycanlılarını bir daha bu bayram münasibəti ilə təbrik edirəm və lider komandasını, rəhbərliyini də öz minnətdarlığımızı bildiririk ki, belə gözəl təmtəraqlı bir gün yaradıb, biz də orada iştirak edirik. Sağ olun, var olun. Bravo. Təşəkkürlər. Yerimiz çox rahatdır və özümüzü çox yaxşı hiss edirik. Düşünürəm, hər biriniz özünüzü yaxşı hiss edirsiniz. Çünki evinizdə bir ab-hava var, rahatlıq var. Çünki həyat tərzinizi bizimlə dəyişirsiniz. Elə bu arada mən baş sponsorumuz olan Dəniz Mebel Salonuna təşəkkürlərimi bildirirəm. Dəniz Mebel Salonu həyat tərzi verişinin baş sponsoru. Görün, iki divan, bir qoltuq, bir kresloya neçə adam yerləşib. Bunu hansı mebel salonu edə bilər? Bir-birə də sığışar hələ. Hələ bir, 5 nəfər də yerləşir, inanırsan. Dəniz Mebel Salonu, həyat tərzi verişinin baş sponsoru. Mən bütün kollektivi rəhbərliyi başda olmaqla, bayram münasibəti ilə ürəkdən təbrik edirəm, can sağlığı arz edirəm. Dəniz Mebel Salonu Babək prospektində yerləşir. 6 mərtəbəli binamızda istənilən mebelləsini əldə edə bilərsiniz. Mütləq bu bayram günlərində gedin, çünki endirimlər var. Təbii ki, çatdırma quraşdırma hər zaman olduğu kimi pulsuzdur, dizayn xidmətləri pulsuzdur. 3-ü 1-də kampaniyamız davam edir və çox bahalı hədiyələr var. Alınan hər bir mebelin üzərində bahalı bir hədiyəmiz var və cehiz kampaniyası davam edir. Toya hazırlaşan valideynlər heç narahat olmayın ki, qızınızın cehizi yoxdur. Dəniz Mebel Salonu bir saat ərzində sizə o gözəl cehizləri təqdim edir. Hələ cehizin içində nə çatışmırsa da onu hədiyə olaraq sizə təqdim edir. Odur ki, elə bayram günlərində bir evinizin də abı havasını, adi bir aksesuar, bir divan, yumşaq dəsti dəyişsəniz, inanın nə qədər xoş olacaqdır. Bahar qızı da baxır mənə ki, nə çox danışdı. Doğru, ümumiyyətlə gelirik.
təbriklər mövsümüdür də. Yəni yenilənmək lazımdır. Bəli. Biz evimizdən bunu başlamalıyıq, daha rahat olar. Məncə də. Evdə yeniliklər eləyirik də. Xanım. Evi bəli. Bizim gözəl bir adət ənənəmiz var. Mən bu yaxında yeni evə köçdüm. Aha. Bizim evin xanımı dedi ki, köhnə evdən bura bir dənə mebel gəlməsin. Gəlməsin. Ay, nə gözəl. 60 minlə məndən aldı, verdi mebelləri Allah'a. Ay, təşəkkür. Bravo. Bravo, salamlayırıq. İtaliyada belə bir adət var ki, yeni il qabağı bütün mebelləri atılla pəncərədən bari. Siz köhnələri atmadınız ki. Köhnələri atıb. Köhnə qaldı köhnə evdə. Təzə evə təzələr gəldi. Sözün düzü, yəni bizimdən aşağı olan, imkanı olmayan insanlara bəzilərini bağışladıq, bəzilərini də yazdığı qoyduq. Bax. Arxada indi göydələnlər dövrüdür. Sən təsəvvür etsən göydələni. Bizdə elə bir ənənə olsa göydələrdən, göydələnlərdən nələr uçar? Divanlar, Murat, qoltuqlar. Murat, yaxşı ki biz İtaliyada deyilik. Sən bayaqdan şokolad axtarsan yeməyə. Deməli, burada Şadel qrupu çıxış eləyəndə Murad burada. Mən bu verişdən özüm haqqında yenilik. Əlbəttə ki şokolad. Melodi Çikolada'ya buradan təşəkkürlərimizi bilirik. Sponsorumuz olan Melodi Çikolada. Kakoslu var, kakoslu. Kakoslu var, qozlu var. Bəs pəhrizdə deyil, Murad. Murad, sən bizi öldürmüsən. Ala, götür. Götürsən ki evə aparsın. Birini yemisən, birini bunu götür ala. Bunu mən. Qozlu fındıqlı da ona görə. Ha, çox sağ ol. Acından ölür gəlibdi, bayaqdan şokolad axtarır. Belə 1957-ci ildən istehsal verilib. Belə deyək. 1950-ci ildən qalır. 57-ci ildən Melodi Çikolatanı hər kəs bir brend olaraq tanıyır. Təzə şokoladın yoxdur görə bunu. Murad, tam təzə şokoladlardır. Ye, səsini də çıxartma. Biraz keçsin pulun alarıq, ha, səs eləmə. Odur ki, əziz tamaşaçılar, Melodi Çikolata. Bilirsiniz ki, 2 yaşımız bu günlərdə, belə deyək, tamam oldu. Belə ki, rəsmi distributor olaraq Azərbaycanda açıldıq. 2 ilə yaxındı, 2 ildə artıq. Və bir sadəcə ünvanımızı dəyişdik. Rəşid Beybudov küçəsi 142B. İnstitutiya gözəlliyi mərkəzi ilə üzbəüz yaxşı yerə köçmüşük. Əla yerə köçmüşük. İnstitutiyada bəzənirlər, düzənirlər, çıxırlar, gedirlər, böz şokolad alırlar, oradan da gedirlər qonaqlığa. Heç bir qonaqlıq, heç bir gözəl bayram şokoladsız ötüşmür ki. Ona görə də əziz valideynlər, əgər cehiz deyək, cehizdən artıq danışdıq. Əgər bir xonça hazırladıb aparmaq istəyirsinizsə, gəlinlərinizə, oğullarınıza, toylarınıza belə ki Melodi Çikolataya müraciət eləyin və şokoladlar gözəl göstərin. Burada gəlinlik üçün gözəl xonçalarımız var. Toy üçün xonçalarımız var. Uşaqlar, yeni körpələr anadan olubsa və onun ilk Novruz bayramıdırsa, siz bu Novruz bayramında uşaqlarımıza bax belə oğlan uşaqlarına göy rəngdə, qız uşaqlarına çəhrayı rəngdə gözəl bir xonçalar Melodi Çikolata Çikolatadan əldə eləyib apara biləcəksiniz. Ona görə də mən arzu edirəm ki, diliniz şirin olsun, gününüz şirin olsun. Əgər bir şokolad yeyərsinizsə, xoşbəxtlik nöqtələriniz oyanar və o xoşbəxtlik nöqtələri oyanarsa, özünüzü çox yaxşı hiss eləyəcəksiniz. Heç kimə acı söz deməyəcəksiniz. Hər kəsə Melodi Çikolatadan bir şokolad yeməyi arzu edirəm. Və əgər hədiyyə bağışlamaq istəyirsinizsə, elə şokolad, balaca bir şokolad da hədiyyə eləsəniz, inanın nə qədər şirin olacaqdır. Melodi Çikolata bizim sponsorumuz. Və əziz tamaşaçılar, mən istəyirəm Sahib müəllim oxusun, çox danışdım. Sahib müəllim, nə oxuyacaq? Mən oxuyacağım Tahir Əkbərin musiqisi, sözləri Nəbi Xəzirinin heç küsməyin yeridirmi? Bir vurğulamaq istəyirəm. Aha. Bir sözü Lamiyə xanım. Bayramda küsməzdir. Bəli, görkəmli avtomobil müəllimi Sırafilov. Sənətkarımız. Bəli, qüdrətli sənətkarımız söylədi ki, qarmon aləti milli deyil. Doğrudan da o milli deyil, amma onu görkəmli avtomobil Sırafilov 50-dən artıq onu artıq milliləşdirib o qarmonu. Bizim milli sərvətimizə çevrilib. Bəli, bəli, təşəkkür. Bəli. Odur ki, oxuyaq. Oxuyaq, oynayaq. Yeah.
Bravo. Çok sağ ol sahibi kardeşim. Teşekkür ederim. Kızlar oturmak yoktu. Çok sağ ol. Danışmak gel, vakit geldi çattı size de danışırıq. Ne inirsiniz, necəsiz? Danışın, bax tamaşaçılar. Her gün efirdeyiz. Tezden oyan verilişiyle başlayırıq. Həyat tərzinə keçirik. Daha sonra solaya keçirik. Soladan sonra bəyəndim gəlir. Ar klubda idman eləyirik. Ar klub belə də. Ar klub özünə diqqət yetirən xanımlar artıq idmana keçir. Çin ev şəraitində. Ev şəraitində. Ev şəraitində idman eləyir. Görmüsən nə vəziyyətdədir? O qədər idman eləyib eləyib ki, qızın bir artıq hədi yoxdur. Yoxa çıxıb. Sənin Firanın problemi arıqlamaqdır, kilo verməkdir. Fira, nə vaxt arıqlayacaqsan? Necə arıqlayacaqsan bu bayram günlərində? Bəli, mən artıq pəhrizdəyəm. Artıq qızların, belə deyək, tamaşaçılarımın iradlarını nəzərə alaraq, Muraddan da ilhamlanaraq şəxsi dietoloqum Şəhriyə xanıma təşəkkürümü bildirirəm. Bir aya 10 kilo atmaq ümidi ilə başlamışam pəhrizə. Pəhrizə yox, sağlam qidalanmaya. Artıq bir həftəyə 4 kilo atmışam. Yəni çox da ata bilərdim. Çox da ata bilərdim idman eləsəydim. Tənbələm axı. Tənbələm, idman eləmirəm. Nə yalan deyim. Mən deyim də niyə tənbəldir? Deməli öz yeməkləri var ki, yalnız onlar yeməlidir. Və biz düşürük günorta öz yeməyimizə. Bizim yeməkləri görür həvəsi gəlir. Ekselent biraz öz yeməyimizi yemək olar. Sirr açma. Belə gözəl dadlı yeməklər var ki. Mən saxlaya bilmirəm. Deyirəm daha bu nə oldu? Uşaqlarım da saxlaya bilmirəm. Yo, mən də özümü saxlaya bilmirəm. Bax, Noruz bayramıdır, necə yeməyək? Şəkər bura, paxlava. Lame, heç birini yeməmişəm. Köçə var da, köçə bilirlər. Tuzlu köçə. Yer gəlmişkən Naxçıvanlılar dedim. Mən bibimi ürəkdən təbrik edirəm. Mənim bibimin doğum günüdür. Bəli, bibi, səni ürəkdən təbrik edirəm. Can sağlığı arz edirəm. Artıq 72-73 yaşı. Tamam olur. Oxuya. Bugün olmalıydı, biraz problemlər olduğundan təbii ki. İndi növbəti həftələrdə görəcəksiniz inşallah. Və Bibi, can sağlığı arz edirəm sənə. Bu bayram günündə nə yaxşı ki varsa, nə yaxşı anadan olmasa, nə yaxşı mənim Bibimsən. Təbriklər Bibi. Pulları çin-çin Bibi. Bəli. Və Zərifənin də deyir Bibisinin ad günüdür. Bugün Bibilərin ad günüdür. Bütün Bibiləri təbrik edirəm. Bibilər. Ad gününüz mübarək olsun. Can sağlığı arz edirəm. Həmişə belə ruzulu, bərəkətli, əsas da can sağlığıdır qızlar. Mən də yeni bibi olmuşam da mənə də təbrik eləmək olar. Yox, bütün bibiləri təbrik elədik. Balacağımızın 40-ı tezə çıxıb. Elə mən ay maşallah, Allah saxlasın. Bir özləşdin də dedi əsas can sağlığı. Səhər efirdə nə edirsiniz? Sən də bir daha oynadınız. Oynadıq, sındırdıq, vurduq və çox maraqlı bir adət-ənənələrdən məlumat çıxartdı, öyrəndi bu günlə Əziz xan bizə. Gözəl bir adət-ənənə dedi, mən onu eşitməmişəm, ilk dəfə idi. Ola bilər Əziz xan özü də belə qeyri-adi insandır. Onda da qeyri-adi. Bəli, qeyri-adi də ənənələr çıxır. Demək evdə narı götürürsən, bayram günü, bayram gecəsi, bax dəyərli izləyicilərimiz. Narı deyir, vurursan yerə partladırsan. Bütün ağırlığın, uğurluğun, bərəkət, ruzu bərəkət deyir, ondan sonra evə gəlir. Partlamasa nə olacaq? Onda ruzu olmur. Ruzu bərəkət qaçacaq. O nə idi? Tok vurur. Tok nətər vurur, nə deyəcəkdim ki, aslında. Vardayam, vardayam. Bir an belə bir ənəsi var, Murad Arif o qədər nəsə sındırır, odur ki, sən studiyonu möhkəm saxla. Sən yalan de. Ba dedi narı sındırmaq dedim. Yadınızdadır da Elza xan Murad Arif bizdə oxuyan zaman düşündüm nə edim? Efirdə də bizim çox gözəl dekorumuz var idi. Ürəyim gəlmədi amma dedim nardı. Vurdum deyirəm narı yerə sındırdım Elza xan. Çılıq-çılıq oldu. Ruzu bərəkətdi. Mən studiya ruzu bərəkət. Studiya ruzu bərəkət getmişəm. İnsanlara mənfi təsirindən danışmaq lazım. Belə. Deməli studiya qorun. Qorun, nə səni tapsam sındıracağam. Su çiləyirəm, ya qum tökürəm, ya kağız cırıram, tökürəm. Sponsorlar çox olsun. Sındır burdan narı. Nə istəyirsən, sındır sponsorlar gəlsin. Gəlin sponsorlar, bizim üçün gəlin. Həyat tərzi üçün, tezdən oyan üçün, Lider Televiziyasının sponsorlarını burdan ürəkdən təbrik edirik hər birini. Və Çinarəyə xəbər çatmayıq, qoymuruq, qız danışsın. Deyən görək, indi adam biraz gənc olanda... Çinarələr arasında durmuşsun, arzu tutun. Televiziya işi belədir, mikrofonu qapdın, danışdın, danışdın, söz sənin de. Onu eləyə bilmədin, heç. Qapa bilmirəm, danış görüm sən neynirsən, bəyəndimdə nələr var, nəyi... Nəyi, kimi bəyənirsən, kimi bəyənmirsən, nələr olacaq bu yeni, Novruz bayramında yeni il deyəcəyim, bizim üçün yeni ildir də, buyur. Məşğullarla... Yaxından. Məşğullarla Novruz bayramı çəkilişlərini elədik. Bəzilərinə qapı pusturduq, bəzilərinə papaq attıq, tonqaldan aplandırdıq. Ay, neçə səfir deyik? İnşallah 20-si. Oo, 20-sində izləyin bizi, görün nələr olacaq. Nələr olacaq, nələr olacaq. Hətta bildiyimə görə bu günləri keçən dəfə nə ilə fala çıxmışdınız, hə? Bizim gənc aparıcılarımız, müxbirlərimiz bir neçə nəfər yığılıb və könül müxbirimiz var ki, onun nişan üzüyü var. O nişan üzüyünə baxırdılar ki, kim nə vaxt ailə quracaq. Mən çox üzücəm. Sənə bax, falıma uyğun olaraq Çinarənin yadında olacaq. Demək, Qəbələdə Çinarən biz ərə vermək istəyir axı. Çalışırıq ki, bu qız necə ərə verir, başdan olsun, getsin.
Çünki çox arıq da onu da depressiyaya düşürəm mən. Deyirəm onu göndərim də göndərim. Çinarəni. Demək Çinarəyə Qəbələdə nənələr. Burada maraqlı oldu, toyun oxuyacaq ona görə. Sən bura gəl, bura gəl, bura gəl. Demək Çinarəyə Qəbələdə nənələr bir yaxşı bir məsləhət verdi. Sənə də demişdim. Demək əgər ki duzlu kökədir, hər nədir, onlar heç bir yerinə yetməz. Ayaqqabı falı yerinə yetməz. Bir dənə yeni fal var. Eşitməmsən yəni ki. Mao Mio Mio adlanır. Çox qəribə bir fal. Nənələr orada. Demək Çinarə bayram axşamı çıxacaq evinin eyvanına. Eyvandan bütün var gücü ilə hamıya qışqıracaq orada. Mao Mio Mio bir səs çıxaracaq ki, onun sevgili cananı yol tapıb evə gəlsin. Gələcək. Mao Mio Mio. Filflot. Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melodi Çikolata. Belə, efrimiz davam eləyir həyat tərzində, əziz tamaşaçılar, bayram əhval-ruhiyyəli həyat tərzimiz və liderlərin lideri, bax, bugün buradadır, lider kanalı bugün liderlərlə birlikdə Novruz bayramını elə həyat tərzində qeyd eləyir. Əziz tamaşaçılar, mən dostları unudan qız deyiləm, axı, siz bilirsiniz. Ona görə də bir balaca da dostlarımdan danışacağım. Art Dekor. Art Dekor, bizim sponsorumuz Art Dekor. Bütün kollektivi bayram münasibəti ilə ürəkdən təbrik edirəm. Art Dekor bayram günündə çox sevilən bir. Əslində, hər zaman sevilir Art Dekorun aksesuarları. Amma bu bayram günlərində xüsusi diqqətli olun Art Dekora qarşı. Niyə? Gedirsiniz Nərimanov heykəlinin yanına, heykəllə üz-üzə, Nərimanov heykəli ilə üz-bə-üz Nərimanov prospektində Art Dekor salonu yeni tikili binanın altında yerləşir. Bu salona daxil olursunuz. 30% endirimlə var. Bu bayram günü münasibətilə mart ayının sonuna qədər bu endirimlərdən mütləq istifadə edin. Bu bayram günlərində qohumları, qardaşları, dostları xüsusilə qəşən bir hədiyələr bağışlamaq istəyirsiniz. Mütləq Art Dekora gedin. Şahmatlar, aksesuarlar, inanın bir evi bəzəyəcək qədər gözəl aksesuarlar ancaq Art Dekorda var. Onun üçün də mən ancaq arzu edirəm ki aldığınız hədiyə, bağışladığınız hədiyə Art Dekorun hədiyəsi olsun. Keyfiyyətli olsun, brend olsun. İtalyanın brend markaları Art Dekordadır. Meyvə qabları, gül qabları. Qızlar, mən deyirəm ki, bax, bir evdə bir də görsən 4 qız olur, 3 qız olur. Gedirsən, deyirsən, nə alın bunlara, bayram günüdür. Üçünə, dördünə, hərəsinə bir şey almaq lazım deyil. Bir meyvə qabı alırsan Art Dekordan, ev əşyası. Bu da olur hədiyə. Hamı sevinəcək. İnan, bütün qızlar da sevinir, ha. Çünki biz sevirik belə aksesuarları və xüsusilə də dünən də bir çox gözəl aksesuarlar sizə təqdim elədik Art Dekordan və buradan bütün kollektivi ürəkdən təbrik eləyirəm. 30% endirimlərdən istifadə eləyin. Burada gördüyünüz aksesuarların hamısı yox, bir çox brendlərdir burada, amma xüsusilə IBH-ni qeyd eləmək istəyirəm və 24 karatlıq qızılla örtülmüş gözəl aksesuarlar inanın ki, nə qaralmır, nə ağarmır, rəngi getmir. O qədər gözəl, keyfiyyətli aksesuarlarımız var ki, Art Dekora müraciət edin. Hər kəs bir-birinə hədiyə bağışlasın bu bayram günlərində. Amma bunu Art Dekordan bir gözəl hədiyə alsanız, üstünə Melodi Çikolatadan bir şokolad qoysanız, nə qədər yerinə düşər, nə qədər yerinə düşər, deyin. Deyin. Əgər ki, evdə subay qızlar olsa, hətta ailə həyatı qurmağa tələsəcəklər. Mütləq tələsəcəklər, çünki cəhizi alırsan. Dəniz Mebeldən də bir cəhiz alırlar. Bundan, həyat tərzini deyirəm, biz nə dəyişim? Bundan sonra eyvana çıxıb, miau, miau deməyə ehtiyac qalmır. Mütləq oğlan gələcək, miau, miau. Belə, biz danışırıq, amma mən istəyirəm, Elşad qardaşım, mikrofon var mı? Mikrofonu götürün zəhmət olmasa. Elşad, gözəl kompozisiya təbii ki təqdim elədiyi tamaşaçılara. Amma səndə iş bitmir. Sənin bütün bu işlər davam eləyir və yəqin ki, yeniliklər də olacaq bu bayramdan sonra, bu bayram ərəfəsində. İnşallah. Buyur, biraz Allah danış, de. Nə olar? Sən düzdür, danışmağı sevmirsən, sən işində göstərirsən hər bir yeniliyi və gözəli. Düzdür, Aftandil müəllim? Mikrofonu qızlar verin mənə. Aha, buyur. Aftandil müəllimdən bu işbirliyimizin alınmağına çox sevindim. Çox aha, biraz olsun. Yaxın tutun mikrofonu. Bu cürlə dəyərli sənətkarın, yəni sözüm yerə düşmədi, bu mənim üçün böyük fərəh idi, fəxri idi. Aha, çox gözəl idi. İnşallah davamlıdır. Fikirləşirik başqa-başqa kompozisiyalarda. Gözəl layihədir. Rolik çəkiləcək inşallah. Aha. Yəni istifadə eləmək lazımdır böyük sənətkardan. Sənətkarınızdır. Mən bilirsiniz necə sevinmişəm dünəndən ki, Aftandil müəllim gələsiniz bizə. Nə yaxşı gəldiniz.
Nə qədər xoşdur. Mən sizi təbrik eləyirəm. Həm bayram münasibətlə təbrik elədim. Eşidin, qulaq asın. Şöhrət ordeni almışsınız bu günlərdə. Buradan təşəkkür edirik cənab prezidentimizə. Bax, bu şöhrət ordenini sizə verdiyinə görə. Mən sizi təbrik eləyirəm. Hər birimiz ürəkdən təbrik eləyirik. Mən buradan çıxıb o qədər təriflədiniz bu mağazini. Hansına? Gedirəm ora inşallah. Artıq ora? Hə, inşallah. Yoxsa şokolad, yoxsa belə şirin? Yox, yox, bax, indi dedirəm. Aha, artıq or. Bəli. Gedək görək bunlarda həqiqətən siz tərif elədiniz. Amma burada görürəm, əşyaları görürəm. Çox gözəldir. Çox gözəldir. Gedək baxaq görək biz də orada nə ala bilərik. İnşallah. Amma mən güzəşt zat istəmirəm ha. Güzəşt eləmirəm. Yəni qiymət zat salmağa yetmirik. Yəni, qiymət də salmayın. Nəticədə o qiyməti alacaq inşallah. İnşallah, inşallah. Onları da təbrik edirik. Aha. Amma əslində o mağazalar, siz aparıcılar var, onlara yaxşı baxmalıdırlar. biz sadəcə aparıcıyıq. Yəni, bizə yaxşı buradan deyir, bir ismarıç gəldi. İsmarıç gəldi, gəzər. Tez-tez gəlin, verilişimizə, nə gözəl sözlər deyirsiniz. Xeyrimizə danışırsınız. O bizim... Həqiqətdir, nə yalan deyəsiniz, həqiqətdir. Bu öndərimiz, özü şəxsən bu sözləri işlədib, mənim yadımdadır. Və deyirdi bir jurnalistlərə, bir belə aparıcılarımız var. Onlara televiz çox böyük diqqət getirmək lazımdır. Aha. Ona görə biz indi bugün o qədər bayram ərəfəsidir, sizləri yaxşı yada salırlar. Amma başqa dəfələrdə biz də əli dolu gələcəyik, sizi təbrik edəcəyik. Estağfurullah, heç əli dolu, bir də hər şeyimiz var. Hətta mən istəyirəm sizə bir Melodi Çikolatadan bir şokolad verim. Ağzınız şirin olsun, şöhrət ordeniniz də mübarək olsun. Necə dedim, ay qızlar, alqışlayın da məni. Götürün bir şokolad. Elşad müəllim, siz də götürün. Aha, Melodi Çikolatadan. Bax belə, biz belə, biz təqdim eləyirik. Biz heç nə istəmirik heç kimdən. Valla, sahib yedi. Aha, sizə verməyəcəm, lazımdır. Ay, yey bilər. Belə, mən nə istəyirəm bilirsiniz? Nə istəyirəm bilirsiniz? Mən istəyirəm siz canlı-canlı nəsifə eləyəsiniz. Mən mikrofonu mən saxlayaram. Nə olar? İlk dəfədir ya, bu televizorla. Belə bir fikir deyirlər. Aha. Mən də sözü yerə salmağa ixtiyarım yoxdur. Nə olar, yerə salmayın. Çünki bu barədə mən danışdım. Sonra deyərlər ki, Avtandil müəllim danışdı, amma sözünə əməl eləmədi. Biz həmişə sözləri öz qəlbinizdə olduğu kimi istəyirik. Sədan çağlar edirik. Görək əlimizdən nə gələr. Sağ. Bravo! Canlı-canlı ifa gəlsin. Yəqin Elşad qardaşım da kömək eləyər. Mən də oturmuşam belə, yerim rahatdır. Anamın butası qızıldandı, xınası studiyanı tərtib eləyib. Ayaq üstə duracaq. Yaxşı. Belə. Buyurun, başlayaq. Təşəkkürlər, bravo. Çox təşəkkür edirəm. İnanın, bu günləri heç vaxt unutmayacaq. Yəqin ki, heç birimiz. Qızlar, deyin, aparıcılar, necə idi? Super idi. Möhtəşəm. Oxusun mu bizim sahib müəllim? Buyurun. Var mı? Aha. Sahib müəllimin mahnısını istəyirəm. Biraz sonra... Yenə bir şən əhvarı yəni, bir mahnı ifa edəcəm. Nə gözəl, çox təşəkkür edirəm. Bax, bu gözəl... Bu gözəli ifaya görə siz var olun, nə yaxşı ki varsınız. Çox sağ olun, Şərəf Şöhrət ordeniniz mübarək olsun. Nə gözəl. O qədər sevinirik, inanın. Mən hər dəfə sənətkarlar
bir ad alanda, bir ordin alanda, mən bilirsiniz, mən gecəni yatmıram sevindiyimdən. Mən buradan salamlayıram bütün belə deyək, sənətkarları. Zeynəb xanım başda olmaqla xanları var. Bütün sənətkarları salamlayıram. Burada bir məsələ var, mən onu xalqa çatdırmalıyam. Çatdırın. Bilirsiniz, dövlətə işləmək lazımdır. Bəli. Dövləti sevmək lazımdır. Bizim dövlətin başçılarının hörmətini layiqincə saxlamaq lazımdır. Bəli. Prezidentimizi, prezidentimizin ailəsini öz xətrinə yox, ümumiyyən qayda qanun üzrə sevmək lazımdır. Və onların da bayramını ürəkdən təbrik edirik. O qədər çətinliklər görürlər ki, bəli, onları əgər bizi bir dəfə təbrik edirlər, onları 100 dəfə təbrik edirik. Biz ürəkdən təbrik edirik. Bütün Azərbaycan xalqının bayramını ürəkdən təbrik edirik. Çox təşəkkür edirəm. Oxuyaq. Oxuyaq, oynayaq. Bugün bayram günüdür. Deharda axtaram səni, hardasan ay qismətim. Niyə belə gecikirsən, tez gəl ay məhəbbətim. Deharda axtaram səni, hardasan ay qismətim. Niyə belə gecikirsən, tez gəl ay məhəbbətim.
təşəkkürlər. Necə yəni qara, sarı, ağ, ağ, sarı. Heç bilmirəm qaramısan, sarışın mı ya ağsan, bəlkə də ən yaxın. Gör nə qədər qız düzmüşük bura. Şəkillərimizə bax, qiymət ver. Çox maşallah bura, gözəl xanımlar. Azərbaycanımızın gözəl xanımları. Ən gözəl xanımlar bir mənim. Bacılarımsınız. Gəl bura. Seçimi artıq edib görmürsüz. Mən sevimli bacılarımsınız siz. Təbii ki, sən seçim elə göndər şəkilləri mamaya. Yox, yox, artıq mən seçimi şoxdan etmişəm. 25 il öncə etmişəm. Bu səhifi bir dəfə eləmişəm, daha ikinci dəfə eləmərəm. Lami xan, bu mahnı, bu musiqisi Fəqan Arifoğlunundur. Aha. Sözləri Aydın Arslan. Elə burada bizim dəyərli qardaşımız Virtuos nağra ifası Eşad müəllim ifa edibdir. Ona görə belə möhtəşəmdir. Aranjmanı da Rəşad Hüseynov edib. Təşəkkür edək hər kəsə. Gözəli, gözəl. Bir gün burada möhtəşəmlər var. Oradan çox gözəl bir gün yaşayırıq. Aha, Arzun. Kanalı liderdə. Bəli. Avtandil müəllim başda olmaqla. Avtandil müəllim başda olmaqla. Elşad qardaşım başda olmaqla. Bahar qızımız. Burada ən kiçik qonaq bir gün Bahar qızıdır. Ən önəmlisi Bahar qızımızdır. Gözəl qızımız. Adın nədir? Arzum. Arzum. Neçə yaşın var? 5. Sən heç Bahar qızı olmuşdun? Anadan gələndən Bahar qızısan da. Nə vaxtdır sənin ad günün? Ayın neçəsidir? Olub qutarı fevralda. Olub qutarı fevralda. Yəqin ilk çərşənbədə olmusan. Arzum, sən bir şeirdir də bizə, nə olar? Xahiş eləsək deyərsən, nəniyə bir şeirin var? Hə, nənələridir. Gülər gülər gəldi yaz, dedi mənə şeir yaz. Qaranquşlar eşitsin, dağlarda lalə bitsin. Şır şır axsın bulaqlar, nəğmə desin uşaqlar. Bravo Arzum, çox sağ ol. Arzum bizim Kirvənin nəvəsidir. Arzum, deməli, mən dünənləri telefonla danışırdım Arzumla. Sadəcə, dedi ki, məni də çağır, gəlim, aparıcı olmaq istəyirəm. Arzusu aparıcı olmaqdır. Dedim, sabah gələrsən verilişə. Düzün desəm, sonra da yadımdan çıxmışdı. Bir də gördüm, səhər zəngilib ki, neçədə gəlim verilişə. Bəs yadıma düşdü ki, mənim Bahar qızım yoxdur axı. Bu qədər qızla biz hamımız böyümüşük də. Bahar qızı əslində belə olar da. Sahib əm, nəvə var? Mikrofonu aldım sahib müəllimdən. Əlbəttə ki. İnşallah. Bəli, bəli, bayaqdan o danışdı. Hə, inşallah. Bəli. Yəni mən avtomobil müəllimə ilk öncə üzr istəyirəm və efir vasitəsilə böylərdən üzr istəyirəm. Yaxınlarda mən baba olacağam inşallah. Allah hamımıza qismət eləsin. Və bəli. Hə. Və Lamiyə xanım. Bəli, gördünüz necə açıqlamalar eləyirəm. Müqəddəs Novruz bayramı günü mənim evladımız Yusif dünyaya gəlib. Onun bu il 21 yaşı olur. Martın 20-sində o dünyaya gəlib. Ürəkdən təbrik edirik. Ümumiyyətlə, Bahar bayramında kim dünyaya gəlibsə onların hamısını adı nəsbətdə səmimi qəlbdən təbrik edirəm. Diyanın. Hamı şoxdadır ki, mən cavan babayam. Bəli, elə bildiniz ki, elə qız seçməklə sarışın mı, qara mı? Sarı, ağ. Yox, mən o qara qızı mən oğlum üçün axtarıram. Bilirəm də, biz də düzülmüşdük də hamımızda, subaylar da var. Qızlara elçi düşmüşəm, baxıram, axtarıram ki, mən görüm Yusifim üçün bir... Yusif neçə yaşındadır? 21. 21 yaşında, axtaraq ki, biz də burada şirkətdə... Çinarə deyir, qara qızı yaxşıdır, Çinarə. Çinarə seçimini eləyib artıq. O birisi Çinarə deyir. O yox. Yox, fərqi yoxdur, biz Çina. Çinada. Hə, deməli belə, bizim Firiçka, Bahar qızı gələndə, Bahar qızı xonça ilə gəlibdir. Bahar sovqatı gətirib. Bahar sovqatı gətirib, xonça, səməni, Bahar qızı gətirib. Belə eləyirik, reklamlara ayrılırıq, reklamlardan sonra bunu indi sökəcəyik. Qaç, qaç, Murad Arif gəlir, qaç. Reklamlar da olma kanalımızda, reklamlar. Çöçəsinlə, Verilişin sponsoru Dəniz Mebel Salonu. Dəniz Mebel, evlərimizin seyirləyici güşəsi. Verilişin sponsoru Melodi Çikolata. Belə həyat tərzindəyik. Bayramınız bir daha mübarək olsun, əziz gözəl tamaşaçılarımız. Bizi izləyirsiniz. Bugün burada liderlərin lideri yığışıb. Və əsas da Avtandil müəllim başda olmaqla, Elşad qardaşım, sahib qardaşım başda olmaqla. Bütün aparıcılarımız buradadır. Qızlar və Murad Arif. Murad, bəli. Sənin bu yaxınlarda oğlun olub. Elə bilsən, onu gizlədəcəyik. Qızım olub. Qızın olub. Oğlun var idi, qızın olub. Alqışlayırıq Muradı. Allah bütün olatları saxlasın. Bəli. Artıq iki uşaq atası olan Murad, biraz da sahib,
deyir ki, məni qocaltdı, nə dedin baba. İndi də Murada keçmişik. İki uşaq olun. Doğrudan da fəxr edicidir. Murad, necədir? Həyatda bundan gözəl heç bir şey yoxdur, həqiqətən də. Tək ki, dünyaya övladlar gəlsin, tək ki, övladlarımızın övladlarını görək və yaşasın ailə dəyərləri. Mən hesab edirəm ki, ümumiyyətlə, hər bir insanın, hər bir normal insanın həyat yolunda ən əsas məsələ ailədir. Və bu barədə biraz ehtiyat edərək danışırıq, böylərimizdən üzr istəyərək danışırıq. Amma məncə məhz ailə dəyərləri daha aktiv təbliğ olunmalıdır. İnsanlar anlamalıdırlar ki, ailəyə bağlılıq gözəldir. Ailənin olması gözəldir. Allah hər birimizin övladlarını qorusun demək istərdim. Amin inşallah. Bir də çalışaq ki, qoy dinləyicilər bilsinlər. Sənə telefon zəngi çalanda deməsinlər, sənə təbrik edirik, baba olmuşsan. Cümlə belə qurulmalıdır. Nəvən olduğuna görə sənə təbrik edirik. Nəvən olduğuna görə. Eləyərik, elə eləyərik. İnşallah o gün də qismət olsun. O gün də inşallah ki, qismət olsun. Sizin nəvələr, maşallah, çoxdur. Mikrofon. Mikrofona. Allah saxlasın hamısını. Neçə nəvəniz var? Mənim bir nəvəm var. İki nəvəm var. O oğul nəvə bu bayramı hamından yaxşı qarşılayıb. Nəyib? Nənəsi deyir ki, birinci elə sürədə 15 dənə şəkər bura yiyib. bizim arzum da şəkər bura keçdi. Sənə təbrik edirik. Hamını ürəkdən təbrik edirik. Aydının uşaqları var. Aydının. Belə, biz Avtandır müəllim nə arzu edirik? Arzu edirik bu il Çinarənin həyat qursun özü üçün. Çinarələrin. O dedi, istəmirəm, biraz tezdir deyəsən. Ümumiyyətlə, ona Lariyə görə. Xan, bütün qızlarımız ağ gəlinin libası geyinsin inşallah. Bəli, ailə qursunlar oğullarımız inşallah. Oğullarımız bəy taxtı tacında eləşsinlər. Mən bunu arzu edirəm. Və evlat arzusunda olanlara bütün Rəbbimiz evlat əta etsin inşallah. Belə bir böyük arzu var ki, arzu onların ibarətdir ki, bizim bu aparıcılar var. Əgər onların toyu bəzisinin olmayıbsa, bizi dəvət edəcəklər, gələndə sizlərlə görüşəcək, gələndə çıxacaq yaradan. Başa düşdü, nə deməkdir? Mən biraz başa düşmədim. Yana Havai, Şevski. Hə, bravo! Çinarə. Yəni bütün oxuyanlar da bilsin ki, Şevski. Bizim bu bütün proqramlar var, orada olan şənliklərdən heç kim maddi maraq güdməməlidir. Sağ olun, var olun. Əslində də belə. Sağ olun, var olun axırda da. Belə, Çinara, ailə qura bilərsən. Çinara, nə edirsən, nə hazırlaşırsan, nə olacaq bu il, bu Novruz bayramından sonra? Bu bizim üçün yeni il sayılır da, buyur. Bu Novruz bayramında bizim çəkilişlərimiz oldu bildiyimiz kimi Xaçmazda Qəbələdə. Bu da necə deyərlər mənim üçün bir irəliləyiş oldu bu televiziyada. Çünki 5 ildən artıq çoxdur ki, ar klub verilişini aparam, amma orada daha çox danışığa üstünlük vermir də, yəni idman hərəkətləri. 5 il. 5 ildən çox. 25 il ürəyim gedərdi, onda qızdan heç nə qalmaz. 25 il qız əriyib gedər. Nə demək istəyirsən? 21 il mən efirdəyəm. Yəni heç ərməmişəm. Ar klubu demək istəyirəm, yəni o mənada yox, idmanı. Yəni idmanla. Amma hər kəs arzu edirəm belə staj deyirik də, belə deyək, loru deyək, belə bir inşallah mən də istəyirəm. Uzun müddətli efir olsun hər kəs üçün. Bütün aparıcılardır. Bax, burada hamı aparıcılardır. Firanın əslində toyunda iştirak eləmişik. Bəli, burda çatdasını oynamışıq. Oynamışıq. Fira artıq iki gözəl evladı var. İki evladım var bəli. Kəmalənin üç gözəl evladı var. Murad Kəmalə xanım bizim gəlin bacımızdır. Bəli. Məşhur zar çeflər nəslinin gəlinidir. Mənim də gəlin bacımdır. Bəli. Sonra çinarələr də hazırlaşırlar. Ver görüm mikrofonu, o birisi nəyir? Familiyanı, de familiyanı. Babayeva. Babayeva. Bayaqdan deyir ki, birimizi Babayeva deyir, birimizi Hazım deyir, iki dənə çınıçka var. Çinarə, sən nəyirsən? Neçə yaşın var? 24 yaşım oldu. İstəyirik sənin həyat tərzinə yenilik gətirək. Ona görə bax, burada qızlarımızı göstəririk ki, gözəl oğlanlar. Bu il duzlu kökədən yeyib, ayaqqabılarında bayra atsınlar da arxadan. Görək necə olur. Əslində mən elədim bu Novruz bayramında. Hətta. Axır çərşənbədə elədin, nə oldu? Buradakı işdəki qızlarla elədi, subay qızlarından bir nişanlı qız var idi. Könül, bir də Mayan, iki nişanlımız var. Hər ikisinin üzü ilə baxdım. Yaxın tut. 24 yaş düşdü əslində, ikisində də. Bu il sənə toy eləyirik. İnşallah. Elə çıxıb, amma... Mişa haradadır? Müşviqə demişdik, bir gün gəlsin. Evlərindən sonra tapılmır. Yox, dünən demişdim, gəlsin, axı, nə oldu? Verişin axırına yaxın Mişaya da çıxıb. Yazıq, sol onun montajındadır, dəymə Müşviqə, bir dənə Müşviqəmiz var. Mənə deyir ki, o qədərdir montajı. Müşviqə axtaranda gəlir ilk öncə evinə zəng vuraq, həyat yoldaşına soruşaq, icazə var mı onun efirə çıxmağına, yoxsa yox? Elə də olur da, yəni, yox. Elə şey yox da. Fira bir şeir deyəcək, bəyərdən sözlə
Ay pipi qan xoruzu deyim yoxsa? Şeir. Fira'dan gəlir mi? Yaxşı. Hə, buyur Çınarə. Mən bir də başmaq bal deyirlər deyəsən, başmaq atırsan. Mən düzdür evdə qalmırdım, Müsaləgildə qalırdım. Evdə qalmamışdın. Müsaləgildə qalırdım. Evdə qalmışlar atır. Yox, öz evimizdə deyildim. Əslində bilmirdim o öz evdə qalanda eləmək lazım. Yoxsa qona, yəni başqa yerdə qalanda da olar. Müsalə ilə qalmışdım. O əslində orada elədi. Yəni qapıya başmaq atırsınız. Gedirsən. Kimin başına dəydi ona gedirsiniz. Atdım, yəni o da bayıra gəlir. Mən eləmişdim. Murad onun təfərrüatı ilə Firadan soruşdu. Mən biləşdim. Başmaq niyə atırsınız? Məndən mən sənə o barədə çox ətraflı məlumatlar verə bilərəm. Qısaca bəli, onu deyəcəm ki, ayaqqabını atırsan, əgər ayaqqabının üzü qapıya tərəf çıxdısa, demək köçürsən. Yəni ərə gedirsən də artıq evdə sənin əlindən beziblə çıx get deməkdir. Amma ən yaxşısı duzlu kökədi. Mən bu barədə qısaca demişdim ki, mən vaxtıkən duzlu kökə yemişdim. Yuxuda bir dənə şirəki görmüşdüm ki, arzu eləmişdim ki, mən ömür bu evdə qalım, içəri getməyim. Yo, əslində o şirəkə getməkdən səyirdə qalmaq. Sadəcə bayram ərəfəsində adətimiz deyil. Lamiyə xanım dirək eləmişəm, düz çıxdı. Hə, deməli mən bilirsiniz ki, biraz bu universitetlər oxumaq, bitirmək biraz başım qarışıqdı. Heç vaxt da o haqqda düşünmürdüm ki, sonra dedim ki, bu nədir? Vaxt gedir, ayaqqabı atmaq lazımdır. Mənə dedilər ki, ayaqqabı atmaq lazımdır. Doğrudan da elə axırıncı ili. Amma deyim ki, bir 16 yaşım var idi. Nə qədər üzük falına bir dəfə qızlarla yoşduq. O günləri bizim gözəl... Aha, yox, Fatmanın qızı deyildi. Əslində Leyla idi. Çiğatel xanımın qızı dedi ki, 17 yaşında dedi üzüyü o qədər getdi ki, tutub saxlaya bilmirdim. Yəni ki, gecələ gedəcəkdi. İndi mən də 16 yaşında bir baxanda gördüm ki, gedir. Gedir, sonra onu amma axırıncı ilə elədim, doğrudan da. Yəni, bax belə attım, üzü qapıya tərəf. Getdim. Odur ki, Çınara... Azər qardaşım da gözləyirmiş o üzüyü. O elə gözləyirdi ki, mən ayaqqabını atım, o da getsin, mən oradan getsin, aparsın. Amma bax, qulaq falı var ki, ona da inanmaq lazımdır. Qulaq falına da eləmişəm, doğru çıxıb, hamısı doğru çıxıb. Axır çərşənbədə, mən bilmirəm... Bu şeylərdir, bəsdir bu xıraqdır. Hamısı da düzdür, axır çərşənbədə eləmək lazımdır. Əgər Çınarə eləmişsənsə, düz çıxıbsa, sənə yaxşı yol qızım. İndi gözəl bir... Bütün qızlarımızda yoxladıq, 1-2-3 il fərq var hamımız, yəni gedirik. Bir də subay qızlarımızdan bir İlahənin boyuna. Oy, təbrik edirik. İlahəni ürəkdən təbrik edirik. İlaşqa, səni təbrik edirik. Can sağlıq arz edirik. Xoşbəxt olasan. Sonra kimin ad günüdür bir gün? Sabahda Vüskanın ad günüdür. İcraçı prodüserimiz. Bizim prodüserimiz. Vüsalə ürəkdən təbrik edirik. Vüsalə bizim... Ad günün mübarək. Ad günün mübarək. Vüsalə. Ad günün mübarək. Viska, doğum günün mübarək olsun. Bugün İmiyyə xanım bizimlə olacaqdı. Mənim gözəl rəfiqəm, dostum. Amma işləri oldu, çəkilişə getdi. Ona görə gələ bilmədi. İmiyyəni də ürəkdən təbrik edirik. Ümumiyyətlə, bütün lider ailəsini bu bayram münasibəti ilə ürəkdən təbrik edirik. Və can sağlıq arz edirik. Rejissorum Mahir Vətən xalqı da təbrik edirəm. Bizim operatorlarımızı, əziz dostlarımızı. Bütün kollektivi ürəkdən təbrik edirəm və ən əsası, əziz tamaşaçılar. Arzu edirəm ki, bayramınız ruzu bərəkətli olsun. Arzu edirəm ki, hər şey sizin üçün xoş olsun. Bizim üçün, lider ailəsi üçün müvəffəqiyyətlər arzu edirəm. Bizə uğurlar lazımdır, bizə müvəffəqiyyət lazımdır. Və ən əsası, mən bu dəqiqə təşəkkür edəyim İnstudiyaya. İnstudiya Gözəlliyi Mərkəzinə təşəkkür edirəm. Gözəl saç düzümümə görə Qusikimə təşəkkür edirəm. Və vizaja görə... Gözəl Zeynəbimə təşəkkür edirəm. İnstudiyaya Nigar İbrahimova başda olmaqla bütün kollektivini Noruz bayramı münasibətlə ürəkdən təbrik edirəm. Can sağlığı, uğurlar arz edirəm. Qusikim və Zeynəbim, var olun, sağ olun. Və anamın butası bugün bizim tərtibatı. Bax, bu gözəl qızlar gələndən bilən nə gözəl tərtibatdır. Anamın butası qızıldan da xınası. Təşəkkür edirəm mən xüsusilə də Zöhrə xanım Xəliliyə şairə, Çeşmə folklor qrupuna və Gülarə Azaflıya, əməkdar mədəniyyət işçisi olan Gülarə Azaflı. Bax, bu gözəl tərtibat servis onlardan gəldi, anamın butasından. Və təbii ki, Art Dekor sponsorumuz. Melodi Çikolata, diliniz, ağzınız daima şirin olsun. Və Dəniz Mebel Salonu baş sponsorumuz. Əsas dostlarımızdır. Dostlar, var olun ki, gəldiniz. Bugün bizimlə oldunuz. Elşad müəllim. Çox sağ olun, qızlar. Çox sağ olun. Hər birinizə təşəkkür edirəm. Və bizə nə qalır? Bizə sağollaşmaq qalır.
Və arzu edirəm ki, bu bayram günlərində daima bir-birinizə can deyib can eşidəsiniz. Küsülü qalmayasınız. Amin, amin. Hamı ruzulu, bərəkətli bir masa arxasında əyləşsin. Və il başlayır, il sizin üçün ruzulu, bərəkətli olsun. Can sağlığı ən əsasdır. Amin. Can sağlığı. Avtandil müəllim, can sağlığı arzu edirik sizə. Var olun. 7 ili bir yerdə keçirəcəyik. Çünki bayram gününü bir yerdə keçiririk. Bax sizinlə. Sağ olun və Murad Arifdən daha bir mahnı istəyirik. Təşəkkürlər. Mən də saygıdəyər Avtandil müəllimin izni ilə bir nəğmə oxuyacağım. Coşkulu mahnını düşünürəm gənclərin ürəyincə olar. Davam edirik. Getdi. Sağ olun. Şadel, Şadel. Ona vurguna sevgi adamı.